Azərbaycanlı şahmatçı Şəhriyar Məmmədyarov Facebook profili ilə paylaşım edərək bildirib ki, turnirlərə qatılmaq üçün sponsor tapa bilmir. O qeyd edib, yorğunluqdan incə yuxudan durdum. Burada gecə saat 01:47-dir. Bugün Magnus Carlsen-də 5 saatdan çox oynadım və çox ağır nəticə oldu. Debütdə böyük üstünlüyüm var idi. Sonra bir az pis vəziyyət aldım və rəqib 5 saat udmağa çalışdı. Qərara gəldim ki, bundan sonra 40-45 günlük turnirlərə son qoyacağım. Gərək az oynayam, özümdə güc saxlayam. Bu qədər arxa-arxaya oynamaq əlbəttə ki, biabırçılıqdır. Bugün bir jurnalist mənə sual verdi ki, səni bu qədər oynamağa məcbur edən nədir? Utandım ki, pul deyim. Deyə bilmədim. Çünki mənim kimi peşəkar şahmatçının sponsoru yoxdur. Bütün yarışlara öz hesabıma gəlirəm. Buradakı bütün idmançıların sponsoru var. Sabah yenə də oyunum var. Və gərək hazırlaşım. Arada düşünürəm ki, bu ölkədə məndən güclü nə qədər idmançı var ki, bir sponsor tapılmır. Azərbaycana sevgim sonsuzdur. Amma heyif ki, gücüm sonsuz deyil. Bir gün mən Şəhriyar Məmmədyarov olmayacam. Onda isə bu söhbətlər mənasız olacaq. Məsələ ilə bağlı açıqlama verən Şahmat Federasiyasının vitse-prezidenti Mahir Məmmədov bildirib ki, Şəhriyar bugünə qədər heç bir yarışa öz hesabına getməyib. Onun sponsoru isə Azərbaycan dövlətidir.